Mən 22 saylı Dəhnə Xəlil kəndi kitabxanasının əməkdaşım Abdullah Yevam Aytac. Şəhidlər. Bu vətən, bu torpaq mənimdir deyib. Üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir köynək geyib. Düşmənin yolunu kəsdi şəhidlər. Təki vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara, cavab vermək üçün o azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerə sığmayan, araza sığmayan, kürə sığmayan, nağla, dastana, şeyrə sığmayan, ən ali, müqəddəs sözdür şəhidlər. Torpaq götürməsin bu qanı qardaş, gözləriniz yoxdur torpaq tökülə, telləriniz yoxdur sığal çəkilə, cəsədiniz yoxdur kəfən bükülə. Biz necə oxşayaq yaranı qardaş, torpaq götürməsin bu qanı qardaş, əliniz ümiddən qopmayıb hələ, qanınız torpağa hopmayıb hələ, sevirəm kəlməsi tapmayıb hələ, qəfil gülünə tapdı sevdanı qardaş, torpaq götürməsin bu qanı qardaş, bəlkə ana bacı kitiyə dönə, yandıqca bir yanar körüyə dönə, bu yoldan çətin ki geriyə dönə, vətən çətin qoyub usanır qardaş, torpaq götürməsin bu qanı qardaş, yanar oldu.